Elmira Hacıyevanın oğlu işlədiyi Amedia Kabel televiziyasında ciddi xəsarət alır. Şirkət zərər çəkmişə məhkəmənin qərarı ilə 20 min manat təzminat ödəsə də, Elmira xanımın sözlərinə görə bu məbləğ müalicəni tam qarşılamayıb. Elmira xanım deyir ki, oğlu müalicəsini İsraildə davam etdirməlidir, ancaq onların buna maddi imkanı çatmır. 2015-ci ildə mənim oğlum iş qəzası olubdu şirkətdə. O vaxtdan bu vaxta qədər mən məhkəmələrdə sürünürəm. Şirkətin adı hallanırdı, amma istəmirdim ki, midriyyətlərin, böhlərin adı. Amedia Kabel şirkəti, televiziya kabel şirkəti. O vaxtdan bu vaxta qədər mən istəmirdim də şirkətlərin adını hallandıram. Ancaq şirkətin adını deyirdim, midriyyətlərin adını hallandırmırdım ki, bəlkə bir balaca vicdanları ola xəstəri xəstəyə baxalar. Amma indi məcburiyyət qarşısında qalıb, mən onların adını hallandırmaq istəyirəm. Çünki mənim oğluma böyük summa lazımdır, oğlumun müalicəsi İsraildədir, burada mümkün deyil. Mənə gətirib məhkəmənin qərarı ilə 20 min manat pul veriblər, 2015-2016-da çəkdiyim xərci. Ondan sonra mənim oğlumun vəziyyəti, çəkilən xərclər demirəm, hələ indən belə olan müalicəsi 200 min dollarda yaxındır. Ona görə də şirkətin adını indi hallandırıram ki, onlarda vicdan yoxdursa, qoy indi vicdanları oyansın. Tağıyev Rahil, Ammedia şirkətinin direktor mavinidir. Cavadov Rövşən Novruz oğlu. Əliyev Rüstəm Qədim oğlu. Mən bunların adını hallandırmaq istəmirdim, çünki bunlarda bir damcı da olsa vicdan oyanmadı. Mən məcburiyyət qarşısında qaldım, mən bunların adını hallandırdım. Çünki mənim həyat yoldaşımı da məhkəmədən bir gün sonra Allah məhkəmə zamanı allatdılar. Qaradağ rayonunda 3 ay məhkəmə getdi. Məhkəmədə dedi ki, Şah Hüseynov İlqar, oranın direktoru, qondarma direktoru, qurbanıdır. Onlar qurban oldu. Şah Hüseynov İlqar onların qurbanı oldu. 2 il icbari iş verdilər gözdən pərdə asmaq üçün, 20% dövlətin xeyrinə pul tutdular, xəstə üçün heç nə, xəstəni söz verdi ki, aparam xaricə müalicə elətdirəm, dəyən ziyanı ödəyəm, əmrin bərpa eləyəm. Bunların heç birini eləmədi, bizi gətdi qapıya qoyanda, dedi ki, ana, orada sözüydü, dedim, nə xəstəyə baxmayacam, nə xaricə götürməyəcəm. Məhkəmədən çıxanda qətnaməni əlimizə hazır vermişdilər. Biz də gəldik qətnaməni evdə oxuduq ki, qətnaməyə deyilən sözün heç birini qətnaməyə yazmayıb. Rəşad Mustafayev rüşvətin alıb, mənim yoldaşımın ürəyini partlatdı, öldürdü. O vaxtdan bu vağa mən çox əziyyət çəkirəm. Şirkət mənə 2 zərbə vurdu, həm oğlumu, həm yoldaşımı. İndi bunu cənab prezident, dövlət qurumları buna özləri qiymət versin. Mən haqqımı tələb eləyirəm. Mən uşağımın sağalmasını, xaricdə müalicə olunmasını, sağ qolu kəsilib, sol qolunu işləmir və tərləri yanıb, başının yarısı yox, sümüyü yoxdur, başına kılçasından dəri götürüb qoyublar başına, sağ sol gözü görmür, görmə qabiliyyəti və damarlar hamısı yanıbdır, görmə qabiliyyəti yoxdur, alın cipi açıqdır, qulaqlarına maye gəlir, uşağın infeksiya beyninə işləyir. Mən məcbur qalıb bunu eləyirəm. Çünki mənim heç bir yerdən köməyim yoxdur. Mən saytlardan da, xalqımdan da kömək istəyirəm. Müəyyən adamlar gücü çatanı 10 manat, 5 manat, 20 manat, kimin gücü nəyə çatır, onu kömək eləyir. Mən o summanı topalaya bilmirəm. Cəmi 2 min manat pul topalamışam. 2 min manat. 20 min manatı veriblər. 20 minlə mən neyiniyim? Mən 2015-də çəkdim xərci. Mən borc eləmişəm. Bütün qohum, qəbilə, hamı yığışıb mənim uşağıma kömək eləyib. Tanış, biliş, hamı.